Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hamınızı salamlayıram. Dəyərli dostlar, əziz, böyük ailəmiz, Azərbaycanımızın gözəl, xeyirxalq insanlarının maddi dəstəyi ilə tikilən 19-cu evimizdəyik. Yəni, Nihat Bala üçün tikilən evimizdəyik. Burada gedən işlərimizi sizlərə çəkib göstərəcəyik, sizlərdən də hər zaman xahişimiz o olar ki, millətimizin, xalqımızın gözəl, dəyərli, qiymətli oğul qızlarının maddi dəstəyi ilə görülən işləri belə xalqımızın hər bir nümayəndəsi görsün. Bunu etmək üçün yalnız və yalnız videomuzu, bax bu videomuzu bu yerində bəyənib və sona qədər videomuzu izləmək məsləhətdir. Ustamız görürsünüz, əziz dostlar, evimizi nə gözəl formaya saldı hal-hazırda. Diskin var deyə ustalarımız diskinin kəsməsini gözləyirlər. Sabahınız xeyir olsun. Dünyamın usta. Cəsarət qardaş, Nihat Bala, Ruslan qaqamız. Allah yormasın, əlin qolun var olsun inşallah. Bəli, əziz dostlar, bugün də gözəl videolarımız olacaq. Bugün də gözəl yardımlarımız olacaq. Ən azından 30 ailənin bugün də qaynayacaq gözəl qardaşlarımız, xeyirxalq insanlarımızın maddi dəstəyi ilə. Dünyamız da, deməli, evin artıq diaqonalını çox gözəl formada, çox keyfiyyətli formada götürdü. Törənlərim, bir neçə izləyicimiz bizə, səhv etmirəmsə, Gerənboylu Namiq qardaşımız, elə o qardaş ki, Nihadın evinə də dünən öz yardımını göndərib, qardaş ümumilikdə 6000 rubl yardım göndərib, onun, deməli, 1000 rublu Nihadın evinə, 1000 rublun benzin pulu, 1000 rubl Maria Xaliya, 1000 rubl Şəhid Toğrulun evinə, üzr istəyirəm, 2000 rubl da 2 az təminatlı aliyyə bazarlıq alınması üçün. Və səhv danışmıramsa, dünən elə Namiq qardaş bizə bildirdi ki, bu padvalı biraz geniş götürün. Dünya mürsula, dən zəhmət olmasa gəl bura. Dünənlərim, dünən yox elə ümumiyyətsə, bunu elə bir geniş götürmək olmaz ki, atam? Yox. Dünürüyə yaxın Allahım. Deyirəm nə qədər sən ehtiyat düşürən, nə qədər deyirəm. Həm də bax, eşən, görürsən, belə çəkib, bax, o şey var, baba, görürsən, nə yaxşı ki, buna biz almatı qoymuşuq, beton qalınana bax. Deməli, biz allanmadıq. Sonra bu, bax, qazmışam ora, görürsən. Onun içinə qaradaşı doldurdular, üstdən şeybə dökür, üstdən beton dökürlər. Bildim nətə kişinin. Nə yaxşı almatı rəzir ki, bir də bunun səhər hördükcə yüksək pəti var, ona görə bünörədən fərqli olmalıdır. Həm də burada deyək ki, etəcərkə yaradacaq, banka zadı yığmaq üçün. Yəni, heç olmasa deyirəm, biraz eynilədi, iki tərəfli polka yığmaq olardı. Yox, bura bir dənə bilsən, nəyə rol oynayır. İçinə girdim, başım patologa dəyməmək üçün də bunu qazırıq. Hə, mən səni başa düşdüm, indi çatdı. Sən gər rolunu oynayır da bu. Bildim, buradır da polkalar. Sev. Buradan da pləkən olacaq, rahat çıxı. Tamam, Gülşətlidə, sən temizsən Gülşətlidə evin. Gülşətlidə evin sən temizsən. Orada onu cəmahat görsə var. O evdən 50 dəfə yaxşı. Sən canın o Gülşadın badvalını bizim tamaşası görəsə olsa. Nə bilim, bəlkə də 99% insan badvalında o işi görəcək. Bu nə gözəl bir işdir. Burada bir dənə 4-5 kisə siment. Bildiyiniz, mənə indi çatdı. Amma ayrı şey o, 5000 manatdan elə bir qapıda bir işdir. Çox düz, əziz dostlar, çox düz. Bizim qonşu Gülşad qardaş var, elə dünyamın da yaxın qohumudur. Onların evində, amma sən bütün badvalda eləmişsən. And ola Allaha, əziz dostlar. Ev də maşallah, hündür evdir. Qurana and olsun, elə deyirsən, gedim o badvalda yaşayayım. Elə, amma kişinin oğlu da iş gördür. Səliqə ilə ona polka. Baxırsan, ambarda böyük bir ambardır, iskılatdır. Nə yığsan yox. Ma indi çatır ki, deməli, bu elə biz, hələ bunu bəlkə də biraz da elini azaltmaqda olardı, misal deyirəm. Amma düz deyirsən, əl çatmağa görə. Bura bütün boydan boyu olur şey polka. Ay maşallah. Ustalar da ideya olanda valla adama da ləzzət edirlər, əziz dostlar. Setka alındı dünyamın. Alındı. Hanı qadasını al? Nihat
Ha, neyse, daha göstermeye ihtiyaç yoktur. Evet, sementimiz duran gelir. Ne kadar gelir? 30 paşka. Buradaki kurtardı. Ha. Buradaki kurtardı. Birinci gelir. İşletmişsiniz bundan? Bundan ha. Sen Ruslan, sen bende zengine göre sementimizin pulu ne kadar eğiliyor? Yazak rafoda. 30 tane gelmiş. Bilmem, yol pulu da var, kıymetini bilmiyorum da dəqiq neyseden alıştı. Ha, gel koyma zengine, ben de ha, gitme Ruslan, koyma telefon zariyet kayıksın. Gitme dünyamın ustayını. Ha? Ha? Yok yok, koy efirde soruşaq. Ben burada yazdım rafoda. Ramile, sabahın xeyir olsun. Allah xeyir versin. Allah çok çok xeyir versin. Evimizə güzel yardımlar gelir. Gelməkdə də davam edir. Allah göndərənlərin canı sağ eləsin. Hər birindən razı olsun. Amin. Allah övladların canı sağ eləsin. Təşəkkürümü bildirirəm. Allah köməklər olsun. Başına Allah razı olsun. Nihada əmi daha eləmədiyin onlar elədi. Onlara qurban olsun. Allah köməklər. Allah min əvəzini versin. Allah başlarından tüysün. O kardeşlere kurban olun, o bacılara kurban olun ki bir yetimin kalbini açtılar. Allah da onların yüreğini açsın. Teşekkür ederim, teşekkür ederim. He, koy deyim de ben Rasul'dan yazdım. Dünenden iş getirip yazmamışım Nihad'ın hesabına. He, işte ne? Semender, salam, benim Yeşen. Hayır, kaka, sement ne kadar pul tuttu onu madenin yazın bura. 204 manat olmalıdır, koy bakalım görürüm. Liseden almışsan birini, ne kıymetini? 6 manat 80 kapıya. 6 80'a. 204 manat. 204, 10 manatla yol pulu. 6 80'a vur. Yol pulu 10 manat eləmir. Ha? Yol pulu ne kadar eriyir? Ben baktığına tonu kadınam, ağırda 100. Hadi bilmem de 10 manatı hemşe vermişik. Ben ne deyirəm ki? Ha, heç nə, 204, 214 manat elə bir sağ pul verəcək. Aha. Oldu. İnşallah. Bugün pul çıxarsam, bugün verəcəm nağdı. Çıxarsam da. İnşallah. Oldu qadanım, oldu. Ha. 214 manat. 214 manat Nihadın evinə sement yol pulu verdik. Əziz dostlar, hesabımıza göndərilən yardımlarımızı da səsləndirirəm. Yəni ki, yelə yardımlarımız olub, bunu sonuncu canlı yayımımızda hesabat etmişik. Ümumiyyətcə, mən yardım edən qardaş bazılardan bir xahişim var ki, yəni son aylar, deyərdim ki, son illər canlı yayımlarımız tez-tez olur. Demək olar ki, gün aşırı canlı yayımlar açılır və hesabat xarakterli videomuz olmur. Çünki canlı yayımımızın ilk dəqiqalarında gələn yardımlar, kimlər ki yardımlar göndərir, həmən yardımları köçürdürəm şəxslərin hesabına. Odur ki, videolarımızda baxarsınız ki, misal yardım göndərmişsiniz, səslənməyib, yəni birinci canlı yayımda hesabat olunub, yazılıb kitaba. İndi mən ən son o yardımlar ki, bu yardımlar hələ kitaba işlənməyibdir. Kitab deyəndə, yəni dəftər, hər dəfə kitab deyirəm, çox adam bunu belə düz başa düşmür. Yəni dəftərimizə dilimiz öyrənib kitab demişəm o yüzden. Deməli dəftərə işlənməyən yardımlar ki var, onları qeyd edirəm əziz dostlar. Min rubl bir Allah bəndəsi yolladı Əfayətin ailəsi üçün. 1500 rubl Ordubad rayonunun Dəsnə kəndindən qardaş yolladı. 500 Nihadın evinə, 1000 rubl şəhid doğrulu. 500 rubl Bərdəli Mehman qardaş yolladı Nihadın evinə. 3000 rubl Gürdistanlı Farid qardaş yolladı iftar süfrəsi üçün. 30 manat bir Allah bəndəsi yolladı Şöhrət qardaş üçün. 6000 rubl Gərənboylu Namiq qardaş göndərdi. 2000 rubl ərzaq məhsul alınması üçün. 1000 rubl Manyaxaliya, 1000 rubl benzin pulu, 1000 rubl Şəhid Toğrulun evinə, 1000 rubl Nihat Balanın evinə. 200 manat Ergün Ustaya yolladıq Şəhid Toğrulun evindən. 214 manat Nihadın evinə sement yol pulu verdik. 600 manat Gədəbəyli qardaş yolladı 2 baş qurbanlıq heyvan alınmasına, çörək və
yol pulu. Bəli, əziz dostlar, hesabımıza göndərilən ən son yardımlarımızı bax səsləndirdim. İnşallah bu gün qismət olsa 3 baş qurban kəsiləcək. Yəni 2 başın Gədəbəyli qardaşımız tərəfindən, bir baş heyvan isə dəyərli, qiymətli qardaşımız, Yevlax sakini Fuad qardaşımız tərəfindən. Allah hər bir kəsilən qurbanı qəbul eləsin. Allah bütün ehsanları qəbul eləsin. Allah millətimizi, xalqımızı hər bir zaman biri-biri ilə mehriban eləsin. Nə qədər mehribançılıq olursa, bir o qədər o xalqa, o millətə Allah bərəkət verər. Odur ki, mehriban olub, əl-ələ verib, bu imkansızlara ev tikib, kömək edib və onlara inşallah ki, yardımcı olaq. Bu ən gözəl iş ola bilər, bu ən gözəl sabab ola bilər. Mən hər zaman 5 ildir efirlərdə ancaq insanlara bunu təbliğ edirəm ki, hamımız bir olub, hamımız əl-ələ verib, nə gözəl, bax, nə gözəl, nə xoşbəxt olacaqdır. Bir neçə aydan sonra, bax, bu ailədə evlə təmin olunacaq, bu ailəndə evi olacaq. Misal üçün, bax, özünüz görürsünüz, əziz dostlar, Nihadın evi çiğ kərpişdən deformasiya artıq uğruyubdur. Yəni, köhnə bir tikilidir. Özü də atasız uşaqdır, gözdən əlil uşaqdır, Allah şəfasını versin. Bax, bir ildən, para ildən sonra, deyək ki, bir külək əsdi, bir yağış, daşqın oldu, bax, bu daxma uçdu, məsəl üçün, Nihat da qaldı, belə deyək də, evsiz, kiminsə evində. Bax, bu kimə ləzzət eləyər? Bax, kimə ləzzət eləyər? Hansı qanından, müsəlman qanı axan bir bəndiyə, bir insana ləzzət eləyər ki, bir kasıb evini suyudu, yağış apardı, külək apardı, qalıb çöllərdə. Deməli, kiməsə bu ləzzət eləyərsə, kimsə bunu qəbul eləyərsə, deməli, bu insanlar bizi istəməz, bizim ev tikməyimizi istəməz. O yüzdən deyirəm ki, valla, bizi pisik, bizi pis kimi tanıyırsınız, tanıyın. Qoy biz pis olaq, amma gördüyümüz işlərə meşatçılıq eləməyin. İmkan verin, qoy bu insanlara kömək eləyək. Dünya fani dünyadır. Hamımız hər gün oturub ölümümüzün gözləyirik. Hamımız. Yəni, insan yaranan gündən o bilir ki, onun ölümü bir gün gəlib çatacaq. Kimisi 5 il, kimisi 100 il, kimisi və s. Yəni, hər birimizin sonda bir ölüm var. Ölüm gözləyir. Ona görə də gəlin bu ölümə üzü ağ qarşılayaq. Cənab-ı Əzrail sinəmizə çökəndə, canımızı alanda qorxmayaq. Çünki ölüm haqdır, ölüm hamı üçündür. Amma Əzrail sinəmizə çökəndə qorxmayaq ki, bəs mən sağlığımda bu qədər pisliklər, bu qədər mərdim azarsıqlar, bu qədər şər böhtanlar attım. Bu qədər şər böhtanlar attım. Çünki gec olacaq. Vallahi deyirəm, Əzrail sinəyə çökəndə hamımızın günahı var. Mənim də günahım var. Mən özümü pak saymıram. Ümumi deyirəm ki, yəni bacardığımız qədər gec deyəl. Tövbə qapısı hər bir zaman hamının üzünə açıqdır. Gəlin bu pisliklərdən, gəlin bu mərdimazar işlərdən, gəlin bu şər böhtanlardan uzaq olağın. Əziz dostlar, vallahi uzaq olsaq Allah daha da bərəkət verəcək. Vallahi belə şeylərdən kənar dursaq, günümüz də xoş olacaq, güzaranımız da xoş olacaq. Yenə deyirəm, təkrarçılıq eləmirəm. Bax, minlərlə insanlar oturur səbirsizliklə 3 aydan sonranı gözləyir. Şəhidimizin evi tikildi, qutaracaq, Nihadın evi tikili qutaracaq və s. Amma bəzi insanlar var, o insanlara məsləhət edirəm, tövsiyə edirəm bir vətəndaş kimi. Məni qoyun kənara, məni siz bir pis insan kimi tanıya da bilərsiniz. Sizə tanıtdıra da bilərlər. Bu pisi qoyun qırağa. Mən axşam bir gözəl qardaşımıza bir gözəl misal çəkdim. Elə o misalı istərdim sizlərlə də bölüşəm. Qardaşa deyirəm ki, qardaş, bax elə bir Gəncədən Bakıya gedirsən avtobusla. Sənə lazımdır ki, 10 manatını verib Gəncədən düşəsən Bakıda avtobusda, vağzalda. Sənin nəyinə maraqlıdır bu avtobus sürən? Necə insandır, bu dəlidimi? Təbii ki, hamı istəyər normal sürücü ilə yol geçsin, bu heç. Yəni, avtobus sürən, belə deyək də, bu sürücü əmsi oğlu ilə nətərdir, dayısı oğlu ilə nətərdir. Sənin nəyinə lazımdır? Sən
pulunu ver və ondan tələb elə ki, məni ünvan başına rahat şəkildə apar satdır. İndi demək istəyirəm ki, ay cəmad, mənim sifətim də eybəzər görünə bilər kiməsə, mənim səsim də xoş getməyə bilər kiməsə, mənim hərəkətim də xoş getməyə bilər kiməsə, mənim geyimim də xoş gedə bilməz kiməsə. Amma bunları kənara qoyun da, bax, bu günlərim, əgər bu tikilən evdə bir nöqsan buraxıramsa, bir mənimsəmə edirəmsə, bir səhlənkarlıq edirəmsə, bax, mənə bundan ötəri məni danlayın, bundan ötəri mənə nöqsan gətirin. Yəni siz mənim kimlə münasibətimin necə olub olmamasını, yəni deyirəm Allaha and olsun, əz dostlar, and ola Allaha. Mən çox məhəttər qalıram, mən çox şoka düşürəm ki, bizim bu insanlarımız, bəziləri təbii ki, bəzi insanlarımız niyə bu qədər, əziz dostlar, bax bu dünənlərim Zaurun WhatsApp-ından götürdüyümüz bütün WhatsApp səslərdir. 650 səslər var, 650 səslər var. And ola Allaha, mən şoka düşürəm. Burada elə insanların tanıdığımız insanlar da var. Baxırıq, ilahi, bu insanlar niyə bu qədər özlərinə niyə bu qədər günah qazandırırlar? Niyə kiminsə sözü ilə günah qazandırırlar? Bax, o insanlara mənim Allaha and olsun heyfim gəlir. Çünki o insanların da hamısı, yəni ağıllı insanlar olub, yaxşılıq edən insanlar olub, kömək eləyən insanlar olub. Amma bir şeytanın sözü ilə, bir yalancının, fırıldağın sözü ilə and ola Allaha günaha batmayın, əziz dostlar. Bax, burada bir səs var. Allaha and olsun, mən şəxsən bu səsin sahibini tanıdığım üçün buna mənim hayfım, yazığım gəlir ki, and ola Allaha o dünyada cavab verə bilməyəcəksən. Deyirsən ki, Nihatdan 5000 manat alıb evin tikib. Ay, Allahına qurban olum, ay sizə qurban olum. Məni qoyun qırağa, mən cəhənnəm, özünüzə yazığınız gəlir. Bu qədər günaha girməyin. Vallahi billahi Allah bunu bağışlamayacaq. Olanları deyin, gördüyünüzü deyin, amma eşitdiyinizi deyib, qulaq günahkarı olmayın. Vallahi o dünyada gözlərin sənə şahid duracaq ki, mən görməmişdim. O yüzden deyirəm, baxın əziz dostlar, deməli, bu yazıq Zauru, bu xəstə Zauru, bu bədbax Zauru gecəsini, gündüzünü zülmət eləyənlər var imiş. İlahi, dünəndən mən bu səsləri oxuyub qutara bilmirəm, əziz dostlar. Dünəndən mən bu səsləri oxuyub qutara bilmirəm. Bu yazığı, Quran haqqı, bu yazığı. Gecə gündüz qoymurmuşlar yatmağa. Hamısı məlumatlardır, əziz dostlar. O qədər materiallar əlimdə var. O qədər materiallar var əlimdə. Baxın, dostlar. Baxın. Səhər saat 5-də səs atırlar. Gecə saat 4-də. Zayka, dur, tema var. Tema qoy, bunu qoy. Bunu denən. Aya, bunu eşitdim. Bunu dedilər. İmişliyə zəng elədik. Qumu... Dedilər, burada qum belədir. Ay, savadsız insan. Bu qum Bərdədən İmişliyə gedib, Beyləqana üzr istəyirəm. 170 manat yol pulu verilib, o yüzden 400. Neçəyə gəldi, ay Allah? 250, 170, nə qədər? 350, 420 manat, eləmi? Bir dəfəni nə olar? Buna bir savadlı olun, bir başı işlədin ki, bu burdan Beyləqana gedib 170 manat yol pulu ilə. Beyləqandan söz düşmüşsən, əziz dostlar, baxın, mesaj qutarmır. Beyləqandan söz düşmüşsən, Beyləqanda şəhidimizin evi də tam sıvandı qutardı, içdi çöllü, yəni çöl sıvağı da qutarıb, iç sıvağı da qutarıb. Ustalarımız gəlib axşam hesablarına 200 manat yollamışam ki, 2 gün qalib dincəlib və gedən başı, əziz dostlar, gedən başı burdan inşallah pul, patoloq alıb aparacaqlar. Dostlar, qutarmır, hep qutarmır, sadəcə bir sən nəyə deyirəm. Deməli, bu yazıq Zaur, bu bədbax Zaurun heç nədən xəbəri yox imiş. Bunlar bizim canlı yayımlarımızda argumentləri çəkib atırmışlar. Bax, misal üçün mənim bir videomu, 10 saniyəlik videomu
qoyublar efirə orada. 2000-dən artıq insan mənə ünvanımı ağır söyüşlər, təhqirlər edibdir. Bax, bunu da zahar kəsib atıbdı zaura. Baxın, bu zauru görün, bunlar nə qədər alət edir, nə qədər bu yazığı istismar edirdilər. Bax, belə günahları Allah Taala bağışlamayacaq. Mən sizə bir Azərbaycanlı kimi məni düşmən bilirsiniz, bilsəniz də özünüz, amma mən sizə tövsiyə edirəm. Günahdan uzaq durun. Allah günahı, şəri, Allah şəri bağışlamayacaq. Vallah, Quran haqqı. Bu yetimin, bu bədbaxın 5000 manatı olsa, 5000 manatı olsa telefonunu satıb bünövrə qazdırardı. Elə ən azından almatur atardı. Niyə bu qədər haqqa girirsiniz? Niyə bu qədər özünüzü aparıb cəhənnəmin lap ortasına atırsınız? Bu yazığı 3 ildir, 4 ildir Əmirxan əmi dolandırır. Evinə bazarlığı Əmirxan əmi verir. Bu əlinə döyə-döyə. Bu adam, vallah billah, əziz dostlar. Bax, bu bünövrənin qazmaqdan ötəri mobil telefonunu satdı. 5000 manatı bunun haradadır? Bu gətirə 5000 manat pul verə. And ola Allaha. Yəni belə şeylərlə. Əziz millətim, əziz yaxşılıq edib savab qazanan insanlar, sizlərə çatdırmaq istəyirəm ki, əlinizi, ayağınızı soyutmayın. Bu yalanlara, bu araqatan insanlara qurban olum, uymayın. Allah and olsun, onlara görə öz yaxşı əməllərinizdən qalmayın. Gözəl işlər görülür, gözəl şəraitlər qurulur. Valla biz yalancı, biz fırıldaqçı olsaq, bu qədər iş görə bilmərik, əziz dostlar. Hə, dostlar, nəysə, söz söhbəti deyandıraq, yəni söz söhbətimiz ondan ibarət ki, bir tövsiyəm idi, məsləhətimdir, indi kim baxar, udar, kim baxmaz, uduzar. Mən sadəcə deyirəm ki, bilmədiyiniz, görmədiyiniz günaha girməyin. Bax, sadəcə onu demək istəyirəm. Hə, nə deyirsən dünyamda? Buradan o dediyin yer var, yaratdığımızda. Dün önce ehtiyaclar, akşam neyse adam diyor ki, ehtiyaclar, bu kadar ehtiyacımız var, hansını da koymuşsan onu. Öyle koy, polundan da vurulsun geçsin, kadınlar. Hı. Dedi, bir paltar yuandı, hansı evde koymuşsan, havaya deyir, vaxtı, əziyyətdir. Dediler, koyma. Koyma. Havaya əziyyətdir, çekme. Bir iki sene tutum, indi dəyiz dostlar, diskin yağı deyəm, ustalar ehtiyat deyir, deyir birdən yağar, palçığımız haifdir. Amma bir iki sene tut da, yarım kisə, ya bir iki sene tut biraz da... Yarımı var. Elə tut, qoy ustalarımızın diskindir, bu yani güclü şeye oxşamır. Duman fason bir şeydir, gətir gedəcək. Hə, dönüş, bir bu kürsünü qoyuldu. Hə, ay maşallah. Hörgüyə baxayım, mən ölməz dostlar. Hörgüyə baxın, elə bil Allah haqqı şahmat stuludur. Bax, budur. Pul ola, imkan ola. Bütün evləri cüt daşla titirib çöl barısını. Heç çölünə bir dənə belə sıvaq da vurmayasan. Bunun özü bir bəzəkdir. Allaha and olsun. Bunun özü bir yaraşıqdır, bir bəzəkdir. Adam əli gəlmir dünyamı. Sən bunu şot qalırsan, adamın əli gəlmir bunun üstünə. Nətər deyimi belə sıvaq vursun. Aynı hat bala. Danış görək, danış görək. Qurban eləmi yaman hissənir. Deyir, nə bir hərəkət eləsin. Səbuhun uşaqları görsən nətər cam haşanlıq eləyir. Bax, bunu Qurban eləmi deyir. Buradan hamını salam verirəm. Bizə dəstək olanların Allah canı sağ eləsin. Ruhsun bol eləsin. Amin. Allah sənə deyəm, gələn yollarını var eləsin. Təşəkkür edirəm. Qurban eləminin nə qarşısın Allah? Allah canı sağ eləsin, ruhsun bol eləsin. Təşəkkür edirəm. Hə. Allah bizə dəstək olanların ruhsun bol eləsin. Təşəkkür edirəm. Belə Qurban eləmidən bir 1000 rubul gəlsin mi evimizə? Həyəm, gəlsin. Can, inşallah elə bugünkü hesabatımızda 1000 rubul Qurban eləmi. Şəkir rayonunun kiçik dəhinə kəndi. Kanalımızın gözəl xeyriyyəsi. Aqsaqqalı, Allah var eləsin, Allah ömrünə ömür qatsın, bərəkət versin ki, bu həyatını, bu ömrünü hər zaman bərəkətlə, bax, belə gözəl, xeyirxalq işlərlə başa vursun. Dəstək olmanızı hər kəsdən xahişim odur, edəsiniz, əziz dostlar, əziz qardaşlar. Gözəl işlərdir,
ürək açan işlərdir. Nə qədər insanlar bizə bildirir ki, mən sənin verilişinə baxdıqdan sonra mənim xəstəliyim də yoxa çıxıbdı. O yüzden deyirəm ki, həmişə baxın, həmişə bax belə gözəl videolara seyr edin. Ruhunuz dincəlsin. Valla ruhunuz dincəlsin. Bax, özümüz də bildik çətin dövrdür. Pul qazanmaq çox çətinləşib. İstər vətəndə, istər qürbətdə. Amma bu çətinliklərlə, bu min bir əzab əziyyətlə tikib qururuq. Valla Allah haqqı özümü əziz dostlar bir kənara qoyuram. Mən yox, elə başqa bu işlə məşğul olan insan olsun. And ol Allaha çətindir. Bir əl damını tikmək olmur. Bir əl damını başa gətirmək olmur. Yəni bu qədər işləri gəlin ucuzlaşdırmayan, gəlin bu qədər görülən işlərə ən azından baxıb fikirləşəyin, qiymətləndirəyin ki, yəni bu necə oldu? Bu qədər işlər görülür. Bax biz 2022-ci ilin sentyabr, üzr istəyirəm, 2022-ci ilin iyun ayından bəri sadəcə gördüyümüz işləri deyirəm. Deməli, Namiqin evi iyundan bəri, Səbuhunun evi, Əfayət xanımın evi, Şəhid Toğrulumuzun evi və Nihadın evi. Baxın, iyun, iyul, avqust 9 ay ərzində 5 evi az qala ki tikintisini başa çatdıraq. Yəni bir neçə aydan sonra təbii ki bu işimizi də, bu iki evimizi də başa çatdıracaq. Yəni bunları gəlin ucuzlaşdırmayaqın. Bəzi insanlar, bəzi dostlar, mən buna valla sizlərə, çünki mən axşam o qədər səslərə qulaq asmışam ki, mən çünki görürəm o səsləri, o səslərin içərisində o qədər ağıllı, normal insanlar olub ki, bu qədər yalanlara, bu qədər fitnələrə inanıb və bunlar insanları inandırıbdırlar ki, bəli, biz belə işlər görmüşük. O yüzden deyirəm, mən o insanlar yəqin ki izləyirlər. O qardaşlarıma, o dostlarıma deyirəm, valla məndən sizə düşmən olmaz. Çünki məni sizə düşmən kimi qələmə veribsə, bilin ki onlar elə əsl düşmən, onlardır ki sizə bizi belə tanıtdırır və siz də onların sözü ilə günah qazanırsınız. Günah qazanırsınız. Bax, əziz dostlar, nəysə, deyiləsi sözlər çoxdur, sinəmiz doludur, çünki dünəndən bəri o qədər biz şeylərə şahid olduq, gördük, hələ də onun şokunu yaşayırıq, hələ də onun necə deyirlər, ağrısını yaşayırıq ki, ay Allah, niyə bu insanlarımız bəziləri bu qədər pisliyə gedir, bu qədər Allahı unudur, bu qədər yalanlar, böhtanlar, şərlər danışır. Bax, o yüzden deyirəm, Allah sizin, ay yaxşılar, ay bu gözəl əməli sahib insanlar, Allahım sizləri hər bir zaman var eyləsin, Allah sizləri hər bir zaman qorusun, siz öz yaxşılığınızdan, biz öz yaxşılığınızdan gəlin qalmayağın, onsuz da qalmırıq, onsuz da qalası olsa bir 5 ildir bu mübarizəni aparırıq, 5 ildir bizim ünvanımıza, bizim əleyhimizə nələr olub. Bax, 5 ildir mübarizə apara gedirik. Eşq olsun bizim kanalımızda olan gözəl, savadlı, dəyərli insanlarımıza ki, onlar bizə hər zaman düz yol, səbirli olmağı, təmkinli olmağı, ağıllı olmağı, diqqətli olmağı hər bir zaman tövsiyə edir. Və o insanların əlindən öpürəm ki, əsl axsaqqallıq edib, əsl İnsanlıq edir və bizi gözəl yola dəvət edirsiniz. Allah sizləri həmişə var eləsin. Şey belə nə üçün? Dünyamı. Bunun araları dolacaq, üstündə mazdanacaq. Nəyin araları? Qoşa barın. Ona şey belə nə etsin? Dünyamı. Palçıq az getirin, nə dedi? Eləmi? Hə, arasına çöksün, palçıq az getirin. Hə, bildim dedi. O dünüş həm də elə biləm şey termos rolu oynayar. Yox, həm termos rolu üstün öyrədə ehtiyac olmur, aqaq yuxarıda edirlər onu. Hə, bildim, hə. Rəmişliyə görə bünörə. Bildim, hə. Rəmişliyin qabağını alır da o.
Yani o hem de simetin qumunu da. Qumun qabağını. Yani TX şey dolunmur da. Yok, yok, onsuz bize lazım olacak da. Onsuz bize pleşenlisidir hamısına. Ha, oldursun lan. Şuradan ambalada telefonu getir, İsmet Emiye Zehbir'e bakalım. Gel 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 gel, koy bizim telefonu zariyet çekilsin. Var nömrə səndə? He, zəng elə. He, tanıyor, tanıyor, tanıyor. İsmətdir misin? Halal deyiz daha, buranın elə bir ox kimi. Dur, ne evi eyni boyuna qədərdir? Vay elə bir gün ölü... 9.60'ın 8.60 olmalı ki, 70 olmalı. Dəqiqdirmirəm. Dur, sonda bir Namikin evindən büyük. Bu büyük değil mi? 9 metrdir bu. Namikin evindən büyükdür bu. 9'dan artık. Yani otaklar süper çıkıyor da burada. Otaklar 4'ün 4'ün. Hamısı 4'ün 4'ün. Zal ne kadar dünyamın? Zal biraz. O, bir yarım metre dal büyüktür. Su bitebilmeyecek. Ha. Ramla, ustalarımıza ne pişir misin? Ay maşallah, ay maşallah. Kartoşkalı istofkada. Ha, dünyamın kartof yendi, dünyamın yanı kartof ne kadar pişsen yiyecek. Çok yiyelim, çok ucunur. Ay maşallah. İnşallah ben de oruçluğumu kurtaran. Allah koysa, oruçluğumu inşallah kurtarsın. Ama bir buradayız. Bir yanı, dünyamın usta burada. Dünyamın değerli yeşendi. İsmet, ne tersen kadın alalım. Sağ ol kardeş, sağ kurban olun. İsmet, bu köçeri kendine ki kum getirdi. He. Buna kadasını alın, bir maşında şeybel getirdi. 5'in 10'a şeybel getirdi dede, 5'in 10'a. 5'in 10'a? Ha, ha. Getirdi, büyün gelmeli. Getirdi İsmet, büyün getirdi. Koşa kubik yedi, deyir arasına tökək ki, semente kuma qaynatın. Ne kadar da onu xerci dede? 5-10 getir. 5-10 hashtag'da değil mi? Ha, getir. 5-10 getir. Başına dönün. Yaş, yaş. Oldu kadın alın. Oldu, oldu. Ha, eyvallah. Onsuz bize lazımdı. Onsuz da bize lazımdı. Çünkü evin diye bu qıraqlarına da şey verilir. İsteyişka. Yani mümkün değil ki bir maşın şey verir. Lazım olmuyor. Getirir burası içeri. Ha. Qara canavar nətərdir, işləyə bilir qara canavar. Bir layiq gəlsin dostlar, bir layiq gəlsin qara canavarın. Vay cəsini xəstələmişsən ürək. Hay can. Nə oldu sənə, ay dədə? Bəlkə dünyamı sənə çox işlədir. Amma düz deyirsən, dünyamı öz işləyə bilir ki. Nihat, elə bir dünyamın ustadı sən də uçeynik isə, elə geçə diqqətlə baxırsan. Çünki uçeynik işləmirsən deyə. Baxışlar, baxışlar həmən baxışdır. Görmüşəm də nə? Uçeyniklər ustanın əllərinə tərəf baxırsa, sanki elə bir usta cərrahi əməliyyat eləyir. Sən də onun elə bir yanındasan ki, bıçaq qayçı vermək. Mən ustam deyil yəndə, birdən diqqətlə baxıram şeydə. Gözlərin ağrıyar sənin. Yox, elə. Sən bana nə deyirsən? Bugün kimi dedi Nihat Saniye Eşen deyir. Dedim adamı deyirdin. Valla bilmedim. İzleyicimiz yazmıştı. Kim yazmıştı? Tezdeydi yani bilmiyordu. Ha, tezdeyse Eriyem deysen. Dedim ha bir eşine. Ha, dedim adım Eşen'di. Adamı deyir. Böyle de ki zaman oğlandı. Aramızda. Yok. Aramızda ne kadar yaş var? Bunun 17 yaşı. 18 yaşı. Sen azı bir 18 yaşı. 19 yaşı. Bunun 18 yaşı tamam olmuş. Allah korusun. Kaka, senin neçə yaşın var? Mənim 15. Adın nədir səndə də? Sənan. Sənan, hə. 15? Hə. İşləyə versən qaqa bir yerdə. Yox. İş olanda nə iş görürsən bir Laçınada? İş olanda nəyim valla? 2 gün akop qazdıram bunları. Akop qazdıram. Hə. Ya, yaxşı iş. Dünyamının bir dənə də xeyir işi olacaq ki, akop qazmağa öyrəndir. Hə. Əsgərdə deyəndə akop demiyəsən, akop nədir?
Neyse ki ev hiç nedir bizim elimizde. Onu biz dersin kesip gelmişik. Hə, indi mən buradan bir müraciət edirəm bizim elə bütün kanalımızda olan gözəl qardaşlarımıza. Dinləyəm, yəqin bizə bir maşın daş lazım olacaq da. Hə. Axıra qədər tikməyə bir maşın daş. Hə. İndiki maşınlara 800 dənə gedir, 850. 800 dənə gedir. Də baxacaq maşına da alsaq minimum 900 almalıyıq. 800. Hə, elə bir maşın normalı. Bax bir qardaşımız, bir xeyirxah qardaşımız inşallah Nihada ilə bu günlərin bir maşın daş alar. Deməli təxminən ola bilər 68 alarıq, ola bilər 70 alarıq, ola bilər 75. Hə də 70-dən götürək də indi belə deyək, 70-dən götürək. Yoldan da kürsüdən yuxarı təhvari yaxşı qubyalaq kimi. Hə, hə. O da indi bunu qoşada itirəndə. Yox, dinamın. Seronu bizdə çöl sıvanır. Qoşa daş getsək, məsələn, bilərik ki, qoşa daş gedir, sıvamayacaq. Amma seronu sıvanır, amma yenə də yaxşı daş lazımdır da 2-3 qəpiyə görə 40-40 daş olanda palçığa da çox gedir. Bəli. İnşallah bir qardaşımız bax elə bu günlərim. Bax bu gün elə indi bu çəkilişə baxan kimi zəng eləyir. Get göndərdim 650 manat və yaxud 700 manat. 650-yə almaq olar 900 daş. Hə. Deyər ki elə bax mən indi göndərdim. Get bu günlərim çəkilişlə nihayətlər bir maşın daş al. Artıq daş məsələsi qutardı. Əmirxan əmiyə Allah şəfa versin. Əmirxan əmi də öz yardımlarını dediyi kimi edəcək. Sadəcə biraz səhhəti, yəni balinsədədir. Allah şəfa versin, ömür versin. Nihat bala, yürü toyuğu da oradan düşürt. Başına dönərəm. Bizdə ya, onun vaxtı çatır dəsən. Yavaş olar. Dünyamın, bizdə usta işləyəndə... Elə bir 100 dənə çolpamız var idi. Azad usta nə isə gələsi oldu. Azad usta da bir 40 gün bizdə işlədi. 40 gün işlədi, axırıncı. Bir dənə qoca toyuğumuz var idi, onu da yedi. Deməli, əynə baxır, bəynə baxır. Gör adam yoxdur, malayla vurur, toyuğun qılsın qırır. Sonra kəsir, deyir əbə bu 5 əhlüzdür. Ət yaxşı dərdim.
Ha. Ha denen bir 30'u aydın yanır. Ha. Ha görən bir zaman çıxacaq işte birden yağış yağar çıxmaz. Belə havada çıxmır. Ha? O da şey. Sağlıqla deyirdi. Ha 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 ha. Şunu kaç koydun? Hay maşallah, hay maşallah. Payın çok olsun. Ha. Sağ. Bir tane tutulam. Alo. Salam, salam. Qaqa, biraz ehtiyat edelim. Hava yağışlıdır. Ayıb yok. Götür, ha bir. Demeli, demeli, demeli. Təxminən belə götürdü. Bir 20. Bir 20. 60. Ede 30 ev ben çağırmışam. Bir 30'u vur 4'e ne kadar? 120. 120. Bir 120 tane götür. 120 tane götürün de olar ki biraz artırarız. Biraz azalar. Yani sen bir 120 götür. Nezerinde 120 olsun. 4-4 yığ salafana. 4-4 yığ salafana. Ha da o gün kimi yığ aga. 4-4 yığ o pis paçete koy ki götürmeyi yığmak rahat olsun bize. Oldu kakam oldu. Ha Nihat kaka payın çok olsun. Sağ ol. Allah əvəzin versin. Sağ ol. Allah. Bu defa şey dedim mənə koyduk. Müştiroğa bir koyduk. Bəli halaldır. Əz dostlar. Bax bu Nihat bala yavaş yavaş bizim bu verilişlərimizə şirinlik katmağa çalışır. Necə deyirlər? Yani köhnə adət ənənəmizi koruyup saxlamaqla. Ha olsun bizim bir hədiyəmiz xoruz. Elə neçə vaxtdır ustan deyir ki şaşırır. Sofra ahdi yerdi. Getdim aldım 10 dənəsini. Onda anası dedi ki, yox hələ bunlar tezdir. Gərək bir ay saxlayaq. Hələ bunları deyməmsin. Hə, yox. Anası qoyma. Dedi hələ bir ay yesin, göy dəniz adlan, ət dadlansın. Hə, bugün inşallah, sabah inşallah kəsərik. Hə, deməli, nədən başlayaq, nədən qurtaraq? İççilərə zəhvura gəmir ustan. Deyirəm birdən yağar. İççilər də çıxar. Eyəb yoxdursa əti saxlayıb səhər paylayarıq. İşçilər əgər birini paylayarıq Fuad əminin ətini, yəni kəndə kəsəyə. Amma elə bir işçilər yağış yağarsa, evdən çıxarsa soyuducularımız var, Allah şükür. 2 dənə kameramız var, qaladinlimiz var, 1 ton ət saxlamağa yerimiz var. Saxlayıb sabah paylayarıq da, yəni o, mən də istəyirəm ki, o təsərrüfatçılara, bu çöldə, bayırda işləyib zəhmətkəş insanlara verilsin. Onu mən bilsən niyə belə ləngiyirəm? Mal satan mal bazarındadır da. Deyir gəlim kəndə. Bəlkə mənim telefonumu gətirəsən Ruslan. Cümlədən. Hə, birdən zəng elə. Gəl belə bir zəng elə ona. Zəng elə qardaşa. Adını da yazmısan? Adın Yesta var. Yesa gir. Gəl gör çək aşağı. Yuxarı qal. Hə, hə. Hə, deyə köçəri yaz. Hə, onu. Hə, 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 vur. Ne adın onun elinde ne saklamışsın? Bagaja koy. Apar bir koy maşının görünür giden de koy. Buradan bile klonka salar. Ha? Buradan bile klonka. Bugün salın hem salma ya. Klonka neydi sen? Hem salma çık. Kardon var ya. Ha lazım değil bu kardon vardı. Diyelim bir tane ayağa açtılar maşınımızı, maşın cehennem. Maşın içinde şey diyor da buradan bizi... böyle klonka şeye bağlayıp klonka atsa salar. Ha hep yok maşını koy maşın. Valla klonka atı. Ne o köy kendiler var ya onları bağla. Ayağın mühkün bağla kalan şeyden korkma. Ha. Zəh çatmadı dur. Nə qədər zəhər yapdı. Bu mal bazarı şey mi? Ha? Bu mal bazarı. Ha mal bazarıdır. Bu görək. Bu Ağcabəddədə bazar kimi. Ha Ağcabədd bazarıdır. Ha bizim bazar 5000. Ayşan. Qaqam gələ bilirsən qadan oğlum. Yoldayam gəlləm ha çıxmışam gəlləm. Ağcabəddən çıxmısan? Yox Gəncədən çıxdım gəlləm. Oy ha. Bilsən mən sizin kətdə idim dedim elə buradan heyvana baxıb özüm götürüb gedərdim. Hə, oldu qadan abi. İmkan daxilində biraz iti gəlin ki, mən də çatdıra bilim də dədə. 3 dənə heyvandır, onlar da gey çatdırmaq olmur. Qadan alaram. Nə bacarsınız, imkan daxilində biraz tez gəlin. Yaxşı, oldu. Oldu qadan. Onu da alsın sabah kəsək. İndi birini bir gün kəsərik. Bir gün gətirəyim. Hə, o birisini... Hə, bu arasında. İkisini çatdıra bilməsək... Bu adam bir gün kəsərik. Onsa işçilərə bir gün çıxmaz, inanma. İkilərə cəngilə gör. Nasıl yakın? Öyle Fəhlə yaz orada. Fəhlə yazmışıq. Gələcək. Nisan'da gel. Bir qada. Hmm.
Oğlu sağlı. Nasıl geldi? Oğlu. Hayda, ben gelin mehter mesaj değil. Kardeş salam. Salam salam müəllim. Sağ qurbanım. Nətdar müəllim verdi. Sağ ol, nətdar. Sağ ol, sağ ol qardaşım. Sağ ol. Sən canım müəllim deyib məni utandırma, qurban olaram. Hə, yaxşı, yaxşı elə sağ yaraşam. Yo, yo, elə adımı deyəm başqa dönərəm. Əziz, yaxşıdım qardaş. Sağ ol, müəllimlərin əziyyətini itməyin, qurban olum. Sağ ol, Allah. Müəllimlər müqəddəsdir. Müəllimlər əziyyət çəkir. Ona görə də məni kim adamları müəllimlərə bərabər tutmuyor. Qadan alaram. Böyük Allah köməyiniz olsun. Çıxmısınız şey büyüyün. Ha işte, ha. Ha, harda işləsiz? Bu gün şeydəm. Bu gün şeydəm. Meyvə bağında? Ha, ha, elə bu gün yekunlaşmalıyıq hesabda. Ay, yaxşı. Neçə nəfərsiniz? 26 nəfərəm. Bu deməli 3 nəfər cüt var. 3 nəfər cüt adam var. Ha, da yəni bir ailədən kimi. 24 nəfər. Ha, da sən mən say deyəndə sən həmişə ailəni nəzərdə tut. Da adam sayıyor, ailə sayır. Məndən 23 nəfər, bir dənə cütü var. Ha, 23 nəfər siz olduq. Sənin bir qadan 23 nəfər. Bir dəqiqə, üzr istəyirəm, sağ qurban. Ha, arxayın, bax. 2, 3, 3 oradan. Deməli, 1, 2, 3, 23 çıxanda. Bir belə də görüm yoxdur ki. Yəni, hangilər? 1, 2, 3, 3 nəfər. 3 nəfər, 26 nəfərdən 3 nəfər cütdür. Ha, 23 nəfər də belə. 23 məndən 24 nəfər. Ha, 24 ailə. Ay yaşa. Qaba, neçədə çıxarsınız işdən siz? Saat 5-də məlim. Ha, onu biraz gec çıxa bilərsiniz elə bir iş saatınızı artırasınız. Ha, ora gələk. Nə törürəsiniz? Ha, bilsən nəyə görə deyirəm. Yəni bizim heyvanımız hardasa bir belə deyək də, yəni minimum 2 saata. Onsuz da sən gələsən. Mənim ora gəlməyim üçün çatdı. 3-də 3 baş heyvandır. Sizə də 3 baş heyvandır. Yəni mən bunu çatdırmaq olmaz. Sən nə deyirsən mən o zaman. Heyvanlar da ki, hələ Gəncədən qardaş gəlir. Bu da bir saat yarıma gəlib çıxdı. Ya, hop, şimdi heyvan gəlir bizim əlimizə 2 saatdan sonra çatacaq. Saat indi neçədir? Hop, şimdi olar ki, yəni siz gəlib bir yarım saat, 1 saat bizdə oturub çay içib gözləyə bilərsiniz. Ey Allah köməyin olsun. Da bu Allah sağ dəyməsə Allah səni borçluğunu qorusun qardaş. Sağ ol qardaş. Allah sağ şər olsun. Nə arzum var həyatda. Sağ ol. Sən məhəllə 5-də çıxanda zəng vurum, promo gəlmə. Hə, yəni mən deyirdim əgər orada 1 saat əlavə işləsəniz, sizin xeyrinizədirsə, elə bir 1 saat əlavə. Qutaracağıq. Allah yaxşı. Problem deyil. Lap yaxşı. Mən götür və promo gələn, sən neçə dedin mən gələrəm ora. Hə, indi mən telefonla əlaqədə olacaq da ola bilər ki, biz gələrik. İndi baxarıq da, hansımız tez qutarsaq, danışarıq. Amma gəlin ki, bir çay da içində, bəlkə indi bir... Hə, yox, bəlkə yox, 100% gəlin çay da. Burada bir dənə qıraqdan qalın gəlib kəsdən, bundan kəndindən.
Şimdi bura gelsen derim yani kocar vakti. Baş bu da odadır orada. Ha. Kocar vakti bir nefesli kıraktan piyada gelir. Ha getir sana o götür gel onu da götür gel. Onu getirmeyeceğim ora. O burada olur. Ha. Bu kanal içinde olur. Piyada gelir bura Allah vurur. Kocar vakti. Ha desen ha. Et payını versen buradan verebilirsin ona. Yok ya bu sen bura gelsen bile bir şey. Ha gelsen başa düştüm. Eğer ben gelesi olsam 26-27 pay edeyim. Yok böyle diyeyim de 1-2-3 nefer buradan çıktık. 23 neferden 3 nefer çıktık. Kaldı 3 nefer, 23 nefer yerine. 26 neferden 3 nefer çıktık. Kaldı 23 nefer yerine. Ha senden 24. Benden 24. Ha olsun ben gelsem 25 pay getir de bir payda o arabada kalıyor. Hayır. Benim yok birini de çıksan. 23 nefer, benden 23 neferdi. Gör ne halal adamsın. Ha birini çıksın. 1, 2, 3, 1 de çıksın 4. 4 nefer. Benden 23 neferdi. O arabada gelsin. O, ben buraya gelmez o arabada verirsen 24 pay. Oldu. Arabada beraber 24. Ha, gel buraya gelsin 24. Ha, oldu kagam, oldu. Oldu atam. Ha kurban ol. Hayır, sen eziyet etme. Ne dediysen ben eleyeyim. Oldu. Esas eziyet değil. Prosto heyvanımız elimize ne kadar tez gelse bize de size de hayır. Muhtemediye göre de sen uygulaşlayabilmezsen sürük alarım. Kadan alarım. Oldu yüreğim. Kadı görme. Allah sağ değmez. Sağ ol Erzim. Sağ ol adası. Allah köme. Sağ ol. Ha, az dostlar. Biz yavaş yavaş çekişimizi yekunlaştırıram. Adını çekmeyeceğim bir aktif hanım izleyicimiz var. Bizden xahiş edib ki hayda bu da bir vadalı. Oo yarım dəydi adı buraya gitti. Hala zəng eləsirsən denen. Denen. Hə denen əlimiz dəymişdi. Deməli xanım izleyicimiz Nihat gəl. Xanım izleyicimiz var. Xahiş edib ki hər gün ustalarımıza hazırlanan yeməkləri çək. Çünki biz belə görmüşük, belə öyrəşmişik ki, hər gün ustalarımıza nə pişirilir, onu görək. O yüzden xanım izləyicimizin bu xahişidir. Nihat, bir baba. Nihat. Keçir. Haradadır? Gel burada. Barış Tutan qardaşlarımız bizi bağışlasın. Hı. Hə, bax. Ustaları buradan çətin ayıram bilər. Çətin bu ustaları buradan. Allah eli bacıya dəyməsin. Eli bacı ağırıq çox qadışın da. Bu ustalar burada. Hə, əla. Gözəl quş olsun. Şirin alınsın. Kənd sopası da. Hə? Yox, yox. Alınma. Ay yaşa. Qəşəng. Allah yormasın. İnşallah yaxın günlərdə, aylarda, yaxın aylarda evimizdə, gözəl mətbəximizdə daha artıq bu qorxulu bu uçuq daxma tarixə qalacaq, geridə qalacaq. Yəni bizim əziz dostlar, biz bu üçün yaşayırıq. Həyatımızı bax belə şeylərə həsr eləmişik ki, evsizlərə ev tikək. Allah da bizə inşallah cənnətdə ev qismət eləyər. Cənnət evi. Bizə kim necə başa düşür, kim ürəyində nə fikirləşir, nə düşünür. Hər kəsin öz düşüncəsi, öz beyninin məhsuludur. Qoy bizə yaxşılığımızı edək. Ürəyin özünə görə edək. Qoy bir öz yaxşılığımızı edir, əziz dostlar. Pis insan, pisliyindən qalmırsa, biz niyə öz yaxşılığımızdan qalaq? Nihat da, Ramilə də, hamısı bu vətənin, nümayəndəsidir. Eşə qardaş, nə alalım ki, 120 mart pul alalım. O birisi də indi 18 yaşı tamam oldu. Nə vaxtdan almıram, 2 ildə almıram. 120 martla mən ev tikəcəkdim, sizə qurban olum. Allah sizə dəyməsin. Allah o qərb yerdə olan qardaşlarıma, bacılarıma dəyməsin. Allah ruzularım versin. Onlar ki, öz evlatlarının ağzından kəsir, mən balama, bizə dəstək dururlar. Əmsi, dayısı eləmədiyini, bax elə də deyirəm ki, özəl. Eləyə bilmədiyini deyirəm də. Maddi gücü satıb eləyə bilmədiyini. Çatmadıqların o qardaşları eləyir. Onlara qurban. Allah hamısını canı sağ olsun. Bəlkə onların da olsa eləyərdi. Əlbəttə ki, yəni tamaşasımıza səhv başa salarıq. Yox, yox. Yəni həmişə deyəndə deyən, yəni əminin, dayının gücü satıb eləyə bilmədiyini. Mən Nihadın dayısını da tanıyıram. Əmsini də görmüşəm. Fəhlə adamdır Davud. Əlbəttə, əl qavarı ilə dolanan insandır. Yazığı nəyə var ki? O qədər sevinir, deyir Ramilə, qoy imkanlaşdırıb. Zəng eləmişdir, hamısı mənə, bütün qohu məqrəbən, hamısı zəng eləyir. Sağ ol, Allah köməyin olsun. Təbrik eləyir. Xahiş edir ki, bizim adımızdan o Nihada yardım edənlərin hamısına təşəkkürümüzü bildirir. Bax, belə olar da, qohum da, əqrəbə də
imkanın yoxdur. Heç bir zəng eləməyim kifayət eləyir. Bax, bunu biz gördük. Həqiqətən gördük bunu. Elə bax, Nihadın qohumlarında bunu gördük. Nə bilim, çox evlərdə gördük ki, qohum əqrəbə zəng eləyir. Bax, məsələn, Şöhrədin elə bir qohumu, əqrəbəsi yoxdur ki, bizə zəng eləməyə. Hər dəfə Allah o yardım edənlərin balasını saxlasın. Yəni, əziz qohumlar, yəni sizin gücünüz çatmır da, indi eləyə bilmədiyinizi bizim qardaşlar, bacılar edir. Bir duanız bəs eləyər. Valla, yardım edən də bunu dua üçün edir. Bu insanlar bu yola yaxşılıq üçün, dua qazanmaq üçün çıxıbdır. Reklam üçün çıxmıyıb ki. Hamı da istəyər ki, onunla Allahdan dua olunsun. Allahdan dua olunsun ki, falan kəsin Allah ruzisin, bərəkətin bol eləsin. O yüzden deyirəm, valla Quran haqqı, ay gözəl millətim, ay mənim qəhrəman xalqım, ay mənim vətənpərvər millətim, bu həyatda bizə bunlar qalacaq, bu yaxşılıqlar qalacaq. And ol Allaha, heç kimin günahına görə cavab verməyəcək. Biz də küləhli gün deyirsən, qardaş, heç ara qaşmarıq. Allah and olsun, şükür Rəbbimə. Allah, Allah o qardaşlara deyəsin. Olmayanların deyəmək qismət eləsin. Allah hamıya qismət eləsin. Amin Allah. Biz də qaflara qaşmarıq, eşən qardaş. Çox əziyyət çəkmişik. Bax, bu uşaq 12, atası öldü, mayın 28-i elə bil ki, 11 ili tamam olur, 12-ci ilə keçir. Bu ancaq gözün açıb ancaq fəhlərik. İş olmayanda ancaq gedir. Göndür, bura aynı onlarımı yaram, eşən qardaş. Aktif-maktif və belə deyək. Ya vallahi hamımız çətinliklə biz sən Nihat da mən də hamımız biz çətinlikləri görmüşük, əzab əziyyəti görmüşük. Bəlkə də indi o əziyyət görməyən insan üçün bu bir teatr kimi gələr, bu bir nətər deyim, bir adi şey gələ bilər. Amma vallahi əziyyət çəkən üçün, zulüm çəkən insan üçün, fəhlə işləyən insan üçün köməkli etmək böyük bir işdir. Sabahdır. Ustalar girdi, deyir bacı, halal olsun sağ, nəmiş dişdi. Altdan çadırı sərmişəm, leylunu sərmişəm, darışqa, gəbə. Deyir, göstər də, onda bu millətimiz görsün ki, millətim görsün ki, xalqımın, Azərbaycanın mərd oğulları kimlərə ev tikir, hansı şəraitdə yaşayan insanlara tikir. Bu görsün işini, qardaş. Bax, yaşan, qardaş. Görürüm, vallahi. Bax, hələ oranı ustalar elə bir düzəltdilər, punovqanı vurdular. Nihadın otağı da bura. Hə, punovqanı vurdular, yaşan qardaş. Bax, Nihad bax, bunu özü eləyib. Pərdə ilə tutmuşdum, özümüz elədik ki, bu belə qalsın deyə ancaq. Bax, buralarda ancaq mən əysi ilə tutmuşam, külək sat heç bir yandan gəlməsin. Ancaq. Qoy mənim dəyərli xalqım görsün ki, bax, ancaq belə. Vətənimizin mərd oğulları. Allah'a. Bax buraları çox deyir yaşan qardaş. Punovqa ilə vurmuşam. Allahı sevənlər çəkəsən görələr. Ey bu. Ey buna bax. Hə, yəni su sıçacaqdan ay yaşan qardaş. Ey hə bax. Yaşan qardaş bax. Hə, deyim. Baxın da əziz dostlar. Allahım. Belə bir imkansız, belə bir köməksiz bir insana ev tikirsiniz. Mən sadəcə bunu çəkməklə sizin vallahi bu sücayətinizi, sizin bu savabınızı göstərirəm xalqa. Cavan oğlandır. Bugün səhər bunun evlənməyə var. Bu da yani gəncimiz. Əgər biz gələcək, əgər biz nəsil artırmaq istəyiriksə, sayımızı artırmaq istəyiriksə, deməli belə gənclərimizə, belə gələcəyimizə bu imkanı yaratmalıyıq. Yaşan qardaş, sıçan gəlir, bax girir, bax bu krafatın altına. İki gündən bir mən meyit götürürəm, bax bu sıçanın altına. Bax, Allah bax, heç kimi o sıçanı. Allah hamd olsun, toba, zülüm çəkirəm, Allah hamd olsun. Çox, yaşan qardaş. Yaxşı olar, inşallah olsun. Allah artıq bu qapını açdı sizə. Ha, bu ümid qapısıdır, bunu Allah taala açdısa, deməli Allah yanında Ramilə. Hansısa bir savabınız, hansısa bir əməliniz Allah yanında qəbul olunur. Şükür, bu qapı hər adam üçün açılmır. Qurban olum o qardaşlara, başına dönüm. Dönə-dönə sizdən xahiş edirəm, Nihada dəstək olun. Allah köməyiniz olsun. Siz ki, mənim evladımı sevindirdiniz, siz ki, bizi sevindirdiniz. Evə gələndə, Enlarən qızı qoşulub qaçanda, bura gəlib hamı yığışanda, dedilər də xaldı, cəmat bastırıqdı. Bu qohumun nəvəsi var şu. Ramilə bibinin deyir ürəyi açıq olsun. Nə olacaq da xal olanda? Biz də minnətdən töhmət götürmərik. Qurban olum Allaha. Allah razı olsun. Allah var rəhmi var. Əmlərə vəfamın demiş bir hayqı ilə. Allah hamısının canı sağ eləsin. Göndərənlərin canı sağ eləsin. Dəstək olanların, bəyənənlərin, takib atanların Allah canı sağ eləsin. Eşinə başda da sən olmaqla gələn yolların var olsun.
Allah kömək. Hər namazında, hər namazda Allah haqqı dua eləm. Erşan Mustafa'yı kanalından izləyicilərinə dua elə. Hamısını eləmişəm Allah. İnşallah. Onlar sizi bax bu ardı. Bunda pərdən də yəqin. Təşin deyirəm, eşanam. Rusların anası alıb bizi. Təşin deyirəm, eşanam. Həmişə şey eləyirəm. Allah. Bütün müsəlmanların hamısını, yaxşı müsəlmanların, möminlərin hamısını. Allah kömək. İnşallah yeni evimizdə də Allah qoysa alarıq. Belə də əziz dostlar, ürəyim sizə qurban olsun, millətim. Ürəyim sizə qurban olsun. Allah sizi bu gözəl əməllərdən... İlşən qardaş, ilan. Demir ama biz də evimizə girib. Keçən qışda dana, bax buradan gəlmişdi. Bax buradan gəlib, yatmışdı özdə bax burada, lelumun altında. Bura girmişdi. Deyib, bax bura, bax partlamışı uçurdu, bax arxa, sıvanıb deyin, dayanıbdı. Dəmir də sağlayıq. Yəni bunu çəkməyə ehtiyac yoxdur. Xalq, millət görür harada yaşadığınızı. Sadəcə çəkməkdə məqsədimiz odur ki, qoy bu ev tikənlər görsün hansı savab işləri görürlər, hansı gözəl əməlləri görürlər. Allah sizləri bu gözəl əməllərdən heç bir zaman uzaq salmasın. Hər zaman Allah sizi bu əməllərinizlə hər zaman uzatsın, qiymətləndirsin inşallah. Əziz dostlar, sizlərdən də xahiş edirəm, elə videomuzu da bəyənin, qiymətləndirin, paylaşın ki, xalqımız, millətimiz, gözəl insanlarımız bu görülən gözəl işlərdən xəbər tutsunlar. Baxın bu çəkilişlərə, indi də baxın, bir neçə aydan sonra da baxın, burada əsir bir cənnət güşə yaranacaqdır. Bax, biz buyuq, biz komanda olaraq, böyük ailə olaraq, yaxşı qardaşlar, yaxşı dostlar, yaxşı analar, bacılar, əl-ələ verib biz üzr istəyirəm, bir imkansızın evini tikirik ki ev olsun. Valla ev tikmək savabdır, ocaqdır, yuva qurmaq. Quşdur, quş da yuva qurur, quş da gələcək fikirləşir. O yüzden deyirəm, Allah həmişə yuvamızı, evimizi isti eləsin, canımızı sağ eləsin, qadadan, baladan, dərddən, azardan hər zaman uzaq olub, hər zaman Allah verdiyi ömrü bərəkətlə, gözəllə, sağlam inşallah başa vurağın bir yerdə. Sağ olun, hörmətli izləyicilər, dəyərli qardaşlar, ikinci çəkilişimizdə görüşənə qədər.